Peşələr müxtəlifdir. Hər peşənin öz çətinlikləri var. Ancaq uzun müddətli gərgin iş rejimi istər-istəməz insanı yorur. Ona görə də bu vəziyyətdə istirahətə ehtiyac duyuruq. İstirahət orqanizm üçün çox vacibdir. İstirahət etməklə özümüzü adət etdiyimiz işə hazırlamış oluruq. Ancaq istirahət nə qədər insana həz versə də, yenidən işə qayıtmaq məcburiyyətindəyik. Artıq çoxları istirahət yerlərindən evə, işə, məktəbə və ya sadəcə gündəlik qayğılarına qayıdırlar. Adətən istirahət günlərindən, gündəlik stres və problemlərdən uzaq mühitdən sonra əvvəlki yaşayış tərzinə keçmək çətinlik törədir. İstirahətdən sonra söz yox ki, insanın təəssüratları da dəyişir. İstirahət etmiş orqanizm artıq demək olar ki, streslərdən də uzaq olur. Adəti gündəlik qıcıqlardan da uzaq olur. Haykülü istirahət günlərindən, müxtəlif əyləncələrdən sonra iş dözülməz, gündəlik məişətlə bağlı öhdəliklər isə darıxdırıcı olur. İşə olan əvvəlki həvəsi geri qaytarmaq isə çətin olur. İşə gedərkən adət etdiyimiz vaxtdan daha gec yuxudan oyanmaq, gecə gec yatmaq, yemək qəbul etməyin vaxtını dəyişdirmək, uzun müddət iş görməmək və s. kimi amillər gündəlik rejimimizi pozur. Uzun fasilədən sonra işə çıxanda orqanizmimizdə dəyişikliklər baş verdiyindən dərhal fəal iş prosesinə keçmək məsləhət deyil. Bu məzuniyyət dövründə insan biraz elə bil ki, tənbəlləşən kimi olur. Yəni bədən çox istirahət edir, ola bilsin ki, qidanı da çox qəbul edir. Bu məzuniyyət dövründə də iş rejimində olduğu kimi olmasa da biraz uyğun durmaq lazımdır. Yəni səhər saat 10-a kimi yatmaq yox, 9-da durmaq lazımdır. Qidanı da az qəbul etmək lazımdır. Əsasən meyvə tərəvəzlərdən istifadə edir. Müəllim peşəsi də stresli, gərgin əmək tələb edən peşələrdəndir. Müəllimlər yay tətili başa çatdıqdan sonra yenidən məktəbə qayıdır, gərgin iş rejiminə başlayırlar. Məzuniyyətdən sonra uşaqlarla, xüsusən də kiçik məktəblərlə işləmək çətinlik yaradır. Qəhrəmanımızın bildirdiyinə görə müəllimlər məzuniyyətdən sonra sakit həyatdan coşqun məktəb həyatına qayıdırlar. Xüsusən də kiçik məktəblərlə işləyən zaman qayğılar daha da artır. Düzdür, işləyirsən, bir müəyyən müddət çətinliyi olur. Axı nə qədər də olmasa, sakit həyatdan birini bir yaxşı təzələn məktəb həyatına qayıdırsan, coşqun bir həyata qayıdırsan, birdən-birə qayıd, bəli, ən çox da xüsusən birinci sinif müəllimlərinə daha çox güc düşür. İkinci sinifdə, üçüncü sinif, biz uşaqlarda da çətinliyi yox, uşaq bizlə bərabər, uşaqlar da istirahət eləyirlər. Fasilədən sonra işə çıxanda orqanizm stres keçirir. Bu səbəbdən də bir neçə günlük istirahətdən sonra dərhal fəal iş prosesinə keçmək məsləhət deyil. Psixoloqlar da bunun vacib olduğunu, işə tədricən başlamaq lazım olduğunu bildirirlər. Tələskənliyə yol vermək olmaz. İstirahətdən sonra işə tədricən uyğunlaşmaq lazımdır ki, əvvəlki qaydada işə davam etmək mümkün olsun. Öz işinə başlayarkən hər bir insanın özünün bir həyat ritmi var. Gərək o ritmdən çıxmaya, yəni ki, tədricən öz işini apara. İstirahətimizin qaydasında olmağını arzuladığımız kimi, istirahətdən sonra işə uyğunlaşmaq üçün nə etməli olduğumuzu da bilməliyik. Odur ki, istirahətdən sonra işə həvəslə başlamaq lazımdır ki, depressiya və tədricən işdən uzaqlaşmaq halları baş verməsin. Aygün Ağakişiyeva, Elmar Mustafayev, Tural Səlimov, Kanal S Xəbər.